Biz de sizi salamlayırıq. Biz Buyurun. hər vaxtı səhərlər, axşamlar, gecələr, gündüzlər, qəbəqlər, nurlu cahanlar arzulayırıq sizə. Təşəkkür edirik. Buyurun müraciət sizə. Sizə uzun ömür, can sağlığı, müvəqqətlər, arpalar, boğdalar. Üzr istəyirəm, müraciətiniz nə ilə bağlıdır? SMS-lər gəlir mənə, qeyri-adi SMS-lər. Ər gəlir, o nə deməkdir? Gözünüz əmək olmaqsa nömrə yoxlanır. Bu nömrədir? Bu nömrədə eləyir. Zəkalar klubu xidməti olan abunəliniz var, 20 qəpik çıxır gündəlik balansınızda. Bilmirik, o nədir, arpa yazılıb. Arpa da eləyir, bilmirik, 20 qəpik. Siz şirkətə zəng etmirsiniz, zəhmət olmasa bir qədər ciddi olun. Bax, belə eləyir, bax. Siz bəzarlıq etməyəcəyik, əgər siz bir daha ciddi yanaşmasanız, əlaqə kəsiləcək. Dayandırdıq, aqqaralara sual. Əlavə, bax. Hörmətlər nə ki, bir daha təkrarlamayacaq. Bir daha təkrarlamayacaq.